Salam, hər vaxtınız xeyir olsun, əziz müəllimlər. Mən Fərəcova Ayşən, hər birinizi salamlayıram. Müsahibə mərhələsində hər birinizə uğurlar arzulayıram. Bundan öncəki videomda şəkil tam aydın düşməsə də səsim çox rahat formada düşübdü. Videonu silə bilmədim, çünki həm vaxt baxımından videonu yaza bilməyəcəm, həm də ki 16 dəqiqə əziyyət çəkmişdim. Şəkillərini müəyyən qruplarda paylaşmışdım. Ona görə orada da dediyim üçün, yəni silmədiyim ki, vaxtım getməsin. Çünki dərslərim çoxdur. Sizinlə 10 sualı yenidən oxuyacağım və cavablandıracağım. Müsahibə mərhələsində psixoloji sual bəzən çox verilir, bəzən az verilir. Amma psixoloji sual mütləq şəkildə verilir. Yəni sizə düşən psixologdan çox şey asılıdır. Bəzən dərin suallar verilir, bəzən gündəlik suallar verilir. Ona görə də mən hər cür sualları paylaşmaya çalışıram ki, sizə verilən sualları rahat formada cavablandıra biləsiniz. İlk sual, şagird sizdən icazə alsa icazə verərsiniz. Ümumiyyətlə, bizim dərsin qayda və prosedurları olur ki, şagird geciksə dərsə, sakitcə içəri daxil olur, sumqasını çıxardı və digər şagirdlər kimi dərsə davam edir. Və yaxud da ki, şagirdlərin qaydaları olur ki, hansı qaydaları etmək olar, hansıları etmək olmaz. Təbii ki, mən burada ümumiyyətlə belə bir hal yaranmasına imkan vermərəm. Çünki şagirdlərə öncədən belə deyək ki, aşılayarıq ki, belə bir qayda qoyarıq ki, ümumiyyətlə dərs əsnasında icazə almaq olmaz. Çünki şagirdlərdə belə bir hal çox olur və bu artıq vərdiş halına çevrilir. Məsəl üçün, ayaq yoluna icazə istəyirlər, bufetə icazə istəyirlər, su içmək üçün icazə istəyirlər və yaxud da ki, digər sinifə gedim, müəllim gələcəm kimi hallar olur. Və valideynlərə də bildirmək lazımdır ki, çox vacib bir məsələ olmamış şagirdləri icazə alıb məktəbdən götürməsinlər. Çünki dərsdən geri qalırlar və şagird artıq dərsdən, təhsildən uzaqlaşır. Şagird sizdən icazə alsa, icazə verərsinizmi? Əgər hər hansı bir vacib məsələdirsə, ayaq yolu məsələsidirsə, misal üçün uşaqdır, bunu buraxmaq lazımdır nəzarətdir. Amma məndən icazə alıb müəllimə aşağı gedim, bufetə gedim, kitabxanaya gedim və yaxud da digər sinifə gedim. Bu kimi hallar olsa, təbii ki, icazə vermərəm və öncədən bildirərəm ki, bunlar üçün məndən icazə alınmasın. Çünki biz şagirdə icazə versək, şagirdin başına nəsə gəlsə, biz bir müəllim olaraq, təbii ki, şagirdin həyatından bağlı məsuliyyət daşıyırıq və müəllim olaraq bizim heç bir hüququmuz yoxdur ki, şagirdi dərs əsnasında niyəsə icazə verək və yaxud da harasa göndərək. Məsələn, jurnal gətirməyə, bizə su gətirməyə, çay gətirməyə falan buna icazə verə bilmərik. Ona görə də şagird sizdən icazə alsa, icazə verərsiniz, bir cavabını bu şəkildə cavablandırarsınız ki, mən ümumiyyətlə elə bir mühit qoraram ki, sinifdə şagirdlər yersiz şəkildə məndən icazə almasın. Əgər həqiqətən halı pisdirsə, vəziyyəti pisdirsə, nəsə narahatsa, təbii ki, belə deyək, daha havaya çıxartmağa çalışaram. Məktəb həkiminə məlumat verərəm, valideynə məlumat verərəm, məktəb rəhbərinə məlumat verərəm. Amma yox, şagird özü üçün sadəcə icazə alırsa nə etmək lazımdır? İcazə vermək lazımdır. Sonra digər sualımız, şagird hansı şəkil çəksə və hansı rəngdə istifadə etsə narahat olarsınız. Ümumiyyətlə, şagirdlər bəzən yəni depressiya halında olanda və yaxud da dərsə adaptasiya olmayanda, hər hansı bir problemləri olanda bu hallarda daha çox tünd rənglərdən istifadə edirlər. Bu, yəni, bir müəllim olaraq bilmək lazımdır. Amma, belə deyək də, həyat enerjiləri çox olanda, keyfləri yerində olanda daha çox əlvan rənglərdən istifadə edirlər. Ümumiyyətlə, şagirdlərin rəngləri, yəni uşaqların rəngləri əlvan rəngləri olur, daha çox açıq rəngləri olur. Şagird əgər şəkil çəksə, misal üçün intihara meyilli şəkil çəksə və yaxud da ki, hər hansı bir qorxunç heyvan çəksə, hər hansı bir narahat edici bir şəkil çəksə, təbii ki, mən narahat olaram və belə deyək də, hansı rəngdən istifadə etsə, təbii ki, tünd rənglərdən, daha çox qara rənglərdən daim istifadə etsə, təbii ki, şagirdə hər hansı bir problem olduğunu, sıxıntı olduğunu hiss edirəm. Ümumiyyətlə, şagirdin özündən də hiss eləmək olur. Müəllim şagirdən əməkdaşlıq etməlidir ki, şagird bütün problemləri müəllimə deyə bilsin. Ümumiyyətlə, burada demokratik üsuldan istifadə etmək lazımdır ki, şagird-müəllim münasibəti düzgün olsun və şagird-müəllimlə bütün problemlərini danışa bilsin. Və nə etmək lazımdır? Bu hallarda təbii ki, şagirdlə fərdi şəkildə danışmaq lazımdır. İntihar əgər şəkildə çəkibsə, səbəbini öyrənmək lazımdır. Bəlkə hər hansı bir cizgi film olsun və yaxud da film olsun, internet olsun, haradasa görübdür və yaxud da eşidibdir, şəkili çəkir. Ona görə onu başa salmaq lazım və fərdi şəkildə psixologla da məsləhətləşib, psixologa da yönləndirib danışmaq olar.
Bir müəllim kimi sizi narahat edən uşaq, ümumiyyətlə bir müəllim kimi mənə narahat edən uşaq deyəndə bu sual iki məna daşıyır. Yəni dəcəl uşaq və yaxud da ki, hiperaktiv uşaq və s. Bir də var ki, hər hansı bir pis vərdişləri olan uşaq. Ümumiyyətlə bir müəllim kimi məni narahat edən uşaq, yəni ümumiyyətlə narahat etmir uşaqlar bizi. Sadəcə məni uşağın vərdişləri ola bilər və yaxud da ki, ola bilər hərəkətləri bəli narahat edə bilər ki, şagirdimin niyə belə hərəkətlər etməlidir və onları düzəltməyə çalışaram. Yəni şagird məni narahat etməz. Sadəcə şagirdin hərəkətləri gələcək üçün, gələcək həyat üçün məni təbii ki, bir müəllim olaraq narahat edər. Çünki mən hər bir şagirdə öz övladım kimi yaxınlaşıram. Şagirdin pis vərdişləri, siqaret çəkməsi ola bilər, məktəbə silah, belə deyək də, soyuq silah gətirməyə ola bilər və yaxud da hər hansı bir başqa vərdişləri ola bilər ki, əgər bu şagird bu hərəkət edərsə, təbii ki, mən bir müəllim olaraq öz üzərimə düşən vəzifəni yerinə yetirərəm. Fərdi şəkildə danışaram, psixoloqa məlumat verərəm. Yeri gələrsə, şagirdin həyatından bağlı bir mövzu olarsa, təbii ki, mütləq şəkildə valideynlə, məktəb rəhbərliyinə danışmaq lazımdır. Amma şagirdlə özümüz həll edə bilirik ki, biliriksə, təbii ki, konfidensiallığı pozmaq lazım deyil. Çətin uşaqlarla necə işləyərik? Çətin uşaqlarla daha doğrusu necə işləyərsiniz? Ümumiyyətlə, çətin uşaq deyilən bir anlayış yoxdur. Niyə? Çünki hər bir uşaq bir ailədən gəlir, bir adaptasiya mühitindən gəlir. Hər bir uşağın bir adaptasiyası var, bir psixologiyası var. Misal üçün, biri ailədə uşağını ərkək soyunu böyüdür, biri ailədə uşağını başqa cür böyüdür. Yəni, hər bir uşağın temperamentr tiplərini bilmək lazımdır. Biz də bilirik ki, 4 temperamentr tipləri var. Bu şagirdlərin temperamentr tiplərini, psixologiyasını biz diaqnostik qiymətləndirmə və zaman keçdikcə bilirik. Və şagirdləri tanıdıqdan sonra, şagirdlərdən əmin olduqdan sonra, təbii ki, biz şagirdlərlə işləməyə heç bir çətinlik yaratmırıq. Yox, müəllim olaraq heç bir məsuliyyətimizi üzərimizə götürmürük, şagirdi tanımırıq, şagird haqqında məlumatımız yoxdur və deyirik ki, şagirdlərlə işləmək çətindir. Xeyr, hər bir işin məsuliyyəti çətinliyi var, amma çətin uşaqlar deyilən bir anlayış yoxdur. Və çətin uşaqları biz özümüz yaradırıq. Yəni, misal üçün, şagirdi tanımırıq, şagirdin psixologiyasını bilmirik, şagirdin hər kəsin içərisində konfidensiyallığı pozuruqsa, təbii ki, əlbəttə ki, uşaq da aqressiv ola bilər. Ona görə də şagirdlərlə həssas yanaşmalıyıq. Şagirdə vətənpərvəliyi necə aşlayarsınız? Əlbəttə ki, bizim milli qəhrəmanlarımız var, şəhidlərimiz var. İkinci vətən müharibəsini, yəni vətən müharibəsini daha doğrusu, ikinci Qarabağ müharibəsini şagirdlərə aşılaya bilərik, video roliklər göstərə bilərik. İkinci, demək, Qarabağ müharibəsindəki, vətən müharibəsindəki sücayətləri, şəhidlərimizin sücayətlərini deyə bilərik. Polad Həşimovdan haqqında danışa bilərik. Hansı ki, Polad Həşimov şəhid olduqdan sonra bütün vətən oğulları, bütün igidlərimiz ayağa qalxdı, qadınlarımız hətta belə ayağa qalxdı. Yəni, bunlardan danışa bilərik, bayrağımızın, torpağımızın, torpağımıza olan sevgimizdən danışa bilərik, bayrağımıza, torpağımıza görə canlarından keçən şəhidlərimizdən danışa bilərik və şagirdə vətənpərvərlik hissini oyada bilərik, hətta video rolik hazırlaya bilərik, bunun haqqında tədbirlər keçə bilərik və s. Təbii ki, müəllim olaraq bizdən çox şey asılıdır, şagirdin vətənpərvər, Azərbaycan vətəndaşı kimi yetişdirmək bizim borcumuzdur. Sonra digər sualım, valideyn sinifə daxil olub sizi təhqir etsə nə edərsiniz? Ümumiyyətlə, valideynin birbaşa sinifə daxil olmağa yəni ixtiyarı yoxdur. Valideynlər iclasında da bildirmək lazımdır ki, hər hansı bir hal baş verərsə, nəsə bir hal baş verərsə, ciddi bir proses olarsa, sinif otağını demək döyüb içəri girə bilərlər. Amma yox, nəsə bir belə deyək ki, birbaşa girməyə heç bir zaman əgər valideyn isə heç bir ixtiyarı yoxdur. Yox, əgər valideyn yenə də sinifə daxil olubsa və hətta bizi təhqir edirsə, bu halda sakit olmaq lazımdır. Düşünmək lazımdır ki, sinifdə uşaqlar var. Təbii ki, valideyn bizi tənqid edə bilər, amma təhqir edə bilməz. Amma bunu hər kəsin içində, şagirdlərin içində edib yəni səs salmağa ehtiyac yoxdur. Yavaş-yavaş danışa-danışa valideyni özümüzlə bir yerdə çölə çıxardırıq. Yəni çölə deyəndə qapının ağzına çıxardırıq və valideyni bildiririk ki, içəridə şagirdlər var və burada təhsil müəssisəsidir. Bu hallar yol verilməzdir. Siz məni tənqid edə bilərsiniz, amma təhqir edə bilməzsiniz. Çünki hər kəsin bir hüququ var. Təbii ki, şagirdin gözünün qabağında yox, çöldə valideyni sakitləşdirməyə çalışarıq. Amma valideyn sakitləşmirsə, təbii ki, məktəb direktoruna xəbər etmək lazım. Çünki bizim dərsimizin vaxtı gedir və dərsimiz pozulur. Valideyn gəlib, məsəl üçün, deyə bilər ki, həmən uşağımı dərs oxumasına və s. Bu tənqid edici bir hallar ola bilər, amma təhqir edici olmaz və
Təbii ki, bunu həll etmək lazımdır, amma şagirdin göz qabağında yox. Direktor sizi pedagoji şura içərisində tənqid etsə nə edərsiniz? Ümumiyyətlə, mən çalışaram bir müəllim olaraq, işimi düzgün aparım, qayda qanuna, geyimimə, səliqəmə fikir verim ki, iş prosesimə fikir verim ki, mən pedagoji şura içərisində bu, belə deyək də, tənqidi eşitməyim. Yox, nə etsəm belə, yenə də təcrübəli bir müəllim olaraq da, yəni direktor olaraq məni də ira tutarsa və məni tənqid etsə, təbii ki, normal qarşılayaram və nəsə demərəm, özümə nəticə çıxartmağa çalışaram. Çünki məni tənqid etmək, tənqid edə bilərlər bir müəllim olaraq. Tənqidə açılıq, amma təhqirə yox. Yəni, çalışaram bu hal yaranmasın, əgər yaranırsa belə, yenə də bunu aradan qaldırmağa çalışaram. Sonra digər sualımız mənfi və müsbət cəhətləriniz. Bunu bəzən sual olaraq verirlər çaşdırmaq üçün müəllimlərə. Mənfi deyən ki, müəllim suallarda deyir ki, tələskənəm və s. Məsəl üçün belə yox. Müsbət cəhətlərim, ümumiyyətlə, hər kəsin müsbət cəhətləri var. Təbii ki, müsbət cəhətlərim səbirli olmağımdır. Uşaqlarla işləməyi sevirəm və bir işi çalışan düzgün formada yerinə yetirim. Yəni, müsbət cəhətlərim hər insanda olduğu kimi mənim də müsbət cəhətlərim var. Mənfi cəhətlərim, özümdə bəyənmədiyim mənfi cəhətlərim odur ki, yəni burada mənfilərinizi yox. Deyə bilərsiniz ki, hər hansı bir məqsəd qoyarkən ona çatmaq üçün əlimdən gələni edirəm və bəzən olur ki, bunun üçün çox çalışıram və bəzən fikirləşirəm ki, yəni bunu özümdə mənfi xüsusiyyət kimi görürəm ki, əlimdən gələni edirəm ki, həmən məqsədimə çatım. Və yaxud da hər hansı bir məqsədi qoyarkən çalışıram ki, gecə-gündüz yatmadan onu etməyə çalışıram və mənfi xüsusiyyət olaraq bunları deyə bilərsiniz. Mənfi xüsusiyyət deyəndə, yəni özünüzə səbirsizlik, təmkinsizlik və yaxud da heç özünüzdən çıxma halları deyilmirəm. Yəni mənfinin müsbəti nəzərdə tutulur. Məsəl üçün mənfi olaraq mən deyə bilərəm ki, mən mənfi xüsusiyyətim odur ki, hər hansı bir nəsə olarsa, belə deyək də, məsələn insan var ki, ruhdan düşür, mən ruhdan düşmürəm, daha da canlanıram və həmin prosesin arxasına gedirəm. Məsəl, kimsə mənə nəsə edəndə, nəsə bir, misal üçün, işimlə bağlı, məni həvəsdən salmaq istəyəndə, mən əksinə olaraq daha çox, belə deyim də, prinsipə girirəm, daha çox o işi görmək istəyirəm və daha çox arxasına getmək istəyirəm. Yəni, mənim mənfi xüsusiyyətlərindən biri bəzən də yorulsam belə, özümə ziyan versəm belə, yəni bu məqsədlərimi arxasına gedirəm. Bu mənfi xüsusiyyət də əslində müsbətin mənfisidir. Müsbət də ki, deyə bilərsiniz, səbirli, təmkinli, hər bir insan kimi müsbət və mənfi xüsusiyyətlərim var, bunu deyə bilərsiniz. Siz də yaxşı insan necə olmalıdır? Ümumiyyətlə, yaxşı bir insan mənim düşüncəmcə birinci sevməyi və vicdanlı olmağı bacarmalıdır. Yaxşı, əgər insanıqsa, yaxşı bir peşə fəaliyyəti göstərəndə yaxşı bir peşəkar da ola bilərik. Məsəl üçün, yaxşı bir insanıqsa, yaxşı bir müəllim ola bilərik. Yaxşı bir insanıqsa, yaxşı bir həkim ola bilərik. Yəni, birinci insan olmağı bacarmaq lazımdır, ən birinci. Və yaxşı insan olaraq da, təbii ki, biz belə deyək də, xeyirxah olmalıyıq, kömək etməliyik, yaxşı insan olaraq birinci vətənimizin, torpağımızın qədrini bilməliyik, yaxşı insan olaraq təhsil almalıyıq və təhsilimizi genişləndirməliyik, təhsil almaq istəyən insanlara kömək etməliyik və s. Yəni, yaxşı insan sizin üçün necədirsə, onu deyə bilərsiniz. Yəni, yaxşı insanıqsa, yaxşı demək, ixtisas üzrə yaxşı bir müəllim, həkim, və yaxud da ki, pilot, və yaxud da ki, digər ixtisaslar üzrə ola bilər, rəhbər ola bilər və s. direktor ola bilər. Yəni, yaxşı insan olmasaq, yəni yaxşı bir işçi də ola bilmərik. Ona görə yaxşı bir insan olmaq lazımdır ki, birinci insan olmalıyıq ki, deyir, ailəm ola bilərsən, amma insan ola bilməzsən. Yəni, ailəm olmaqla deyil, əsas birinci insan olmağı bacarmaq lazımdır. Qarşımızdakı insanları demək, özümüz kimi empatiya qurmalıyıq, yəni öz yerimizə qoymalıyıq, onları başa düşməliyik. Özünüzü müəllim kimi görürsünüz sualına belə cavablandıra bilərsiniz. Düşünürəm ki, öz üzərimdə işləyə biləcəm, yəni öz üzərimdə işləyəcəm və müəllimlik fəaliyyətinə başlayarkən böyük məqsədlərim, böyük fikirlərim, ideyalarım var. Bəli, özümü müəllim kimi görürəm, çünki uşaqlıqdan arzum budur. Müəllim kimi yeniliklərə açığam, yenilikləri öyrənməyim həvəsliyəm, çox tərifləmədən bu şəkildə deyə bilərsiniz. Bəli, özümü müəllim kimi görürəm. Əgər sizin də nəticəniz, yəni məni müəllim kimi görsəniz və uğurla müsahibə mərhələsindən keçsəm, təbii ki, müəllimlik fəaliyyətinə başlayıb və məqsədlərimi, yenilikləri, təbii ki, məktəbin nüfusunu daha da qaldırmağa çalışacağım və müəllim kimi daima şagirdlərimin maraqlarına, potensial imkanlarına uyğun dərsi quracağım və onların potensial imkanlarını üzə çıxartmağa çalışacağım. Çünki müəllim birinci
ixtisasını sevməlidir, sonra ixtisasını sevdirməlidir. Bu şəkildə müəllimlər, bu videomuzda bu şəkildə sonlandırırıq. Hər birinizə uğurlar arzulayıram. Müsahibə mərhələsində motivasiyanızı yüksək tutun. Hər şey yaxşı olacaq. Sadəcə düşüncəniz hər bir şeyi həll edə bilər. Siz nəyi düşünürsünüzsə o da olacaq. Yaxşı düşünün ki, yaxşı olsun və müsahibə mərhələsində danışarkən çox belə deyək də geniş danışın ki, sizə əlavə suallar verilməsin. Hər birinizə uğurlar arzulayıram.